44 günlük vətən müharibəsində mühtəşəm qələbədə pay sahibi olanlardan biri Yevlağın Neymətabad kənd sakini Sərxan Məmmədovdur. Hələ uşaq yaşlarından idmana böyük marağı olan Sərxan karate üzrə bir sıra nailiyyətlər qazanıb. Hərbi xidmətdə olarkən vətənpərvərliyi və nümunəvi davranışları ilə hər kəsin hörmətini qazanıb. 2020-ci ildə isə yenidən Maxa kimi ordu sıralarında xidmətə başlayır. Sərxan Məmmədov vətən müharibəsinə Tərtərsu Qovuşan istiqamətindən qoşulub. Ağır döyüşlərdə qəhrəmanlıq göstərərək düşmənə qan uddurub. O, ötən il oktyabrın 13-də döyüşlərdən birində komandiri ilə birgə ən yüksək zirvəyə şəhadətə yüksəlir. Çox qəhrəman olub, döyüşlərdə fəal iştirak edib, 17 gün ən ağır döyüşlərdə iştirak edib, nə qədər yaralı uşaqları döyüşdən çıxardıbdı. Axırıncı döyüşdə özü şəhid olub, neytralda qalıb. Oktyabrın 13-ü, 27-si bizə təhvil verilibdir. Neytralda qaldığı üçün biraz gec gəlibdir. Sərxan Məmmədov 2016-cı ildə Əfsanə Murtuzayevə ilə ailə qurur. Daim həyat yoldaşına torpaqlarımızı azad edərək şəhid olmaq arzusunda olduğunu deyirmiş. Oram elə bir yerdir ki, deyir, hər kəs deyir, gedib şəhidlər xiyabanını tanımalıdır, görməlidir. Biz onlara borcluyuq. Şəhidlik deyir, elə bir zirvədir ki, hər adama qismət olmur. Bu 6 il ərzində Sərxanın ancaq danışıqları hiluqdur. Özü də iş yoldaşları deyir ki, yanında olanlar. Gözündə bir damcı deyir, qorxusu yox idi. Biz deyir, başımız gizlənə-gizlənə, özümüzü qoruya-qoruya gedəndə Sərxan alnı açıq dik gedirdi ki, alnımıza nə yazılsa o da olmalıdır. 27 yaşında ən uca zirvəyə yüksələn Sərxan Məmmədov ölümündən sonra vətən uğrunda və su qovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Rahim İbrahimoğlu, Şəhla Puladova, Xəzər Xəbər.